Yaz mövsümü gəlsə də viruslar hələ də var, qızdırmalı uşaqlar hələ də var. Balacamızın qızdırması oynayır, gah 35, gah 37 olur. Bu viral infeksiyanın göstəricisidir. Yaxşı ki, anası antibiotik istifadə eləməyib. Elə valideynlərin böyük səhvi qızdırma olan kimi antibiotik başlamaq, qızdırma salıcı kimi antibiotikdən istifadədir. Ancaq bunun böyük fəsadları var. Çünki antibiotik immun sistemini salır. Bütün normal bakteriyaları belə öldürdüyünə görə flora düşür, immun sistemi düşür, qan azlığı yaranır və s. Və uzun müddətli və gərəksiz antibiotik istifadəsi də gələcəkdə başqa xəstəliklərin, məsələn, revmatoloji xəstəliklərin, allergik xəstəliklərin təməlini qoyur. Və hər bir valideynə buradan məsləhət vermək istəyirik ki, uşaq qızdıran kimi antibiotik istifadəsi yanlışdır və müəyyən dərəcə qızdırma gözlənilməlidir. Çünki həmin müddətdə uşağın orqanizmi özü viruslarla mübarizə aparır. HCC Clinical Hospital, sağlamlığınızı bizə etibar edin.